Sevilən teleaparıcı İlkin Həsəninin ad günündən ən ekskluziv görüntülər yalnız onlarda. İlkinin ad günündə nələr baş verdi? Kim kimin başına putulka çırpdı? Hansı müğənni hansı müğənninin cibinə girdi? Bütün bunlar onlarda. Aç, mənim ad günümdür. Yuka, mənim podarkam, apardım maşınlarda. Bütün bunlar birazdan. İlkin Həsəni onların kamerasına gözlənilməz anda yaxalandı. Bugün bu çəkiliş gözlənilmirdi əslində. Sürpriz bir çəkiliş oldu. Onlar sağ olsun. Bilseydim ki çekiliş olacak, bir balaca buralarda böyle olur da böyle maraqlı şeyler zatlar, şarlar, şekiller düzeltirdim. Kameranı görüp özünü itiren İlkin sanki nedense çekinirdi. Çekinilmesi var. Var. Ha. Onu gelen aylarda diyeceğim ben. Sen de mi özel gecesine İlkin hayatında olan o özel hanımı da davet edip? Terledin ne olur? Terledim. Yaxşı, heyecanlanma. De görək o xeyir iş nə vaxtdır? Xeyir iş də olmasa, xeyir işə doğru addımlayırıq. Onların arzusuyla deyəsən Həsənin planları üst-üstə düşür. İlkin gələn il toydur. Nəhayət evlənsin. Bilirəm, evlənəcək. Ailə həyatı qursa biz çox sevinərik. Bəy solunda əyləşməyi arzulayıram. Xeyir iş də olmasa, xeyir işə doğru addımlayırıq. Təbriklərini edib, hədiyyələrini bağışlayan qonaqlar yeyib içib başladılar oynamağa. Bu gece eğlenceli, dinamik ve hem de Ayaz'ın canlı ifalarıyla da yatta kaldı. Git sonra diyelim. Orada bakar. Bir ay bundan önce İlkin Mert'i tebrik etmişti. Çok güzel tebrik etmişti. Çok sevdiğim bir hemkarımdı. Hürmet elediğim bir hemkarımdı. Özü kimi olan bir insandı. İlkin ad günü de bugün. Gördüğünüz güler yüzlü şirin bir İlkindi. İlkin kardeşim, sen ad günü tebrik ederim. Öpürüm sen. Her ilde deyir ki, 5 nöfere başıma yığıb ad gün eləyirəm. İnanın ki, her ilde en azı bu kadar adam olur. İlkin Nurşan bəsdir. Biz ne kadar senin ad günümə gələcək? Ona uğurlar arzu edirik. Hayatta bacardığı kimi yox, arzuladığı kimi yaşasın. Mənimlə gəlib bəsdir. Bu kadar dost olmaq olmaz. Mənimlə xüsusi dostum. İlkini təbrik edirəm. Biz de onlar adından həmkarım İlkin Həsənini ürəkdən təbrik edirik. Ad günün mübarək olsun. Sağ olun, çox sağ olun. Artıq 7-ci dəfədir ki, mən deyirəm ki, çox sağ olun.